Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Azərpoçt MMC adından sui-istifadə etməklə hədəflərinə WhatsApp vasitəsilə yazan və onları aldadaraq bank kartlarından oğurluq edən dələduzlar artıq Azərbaycan nömrələrindən istifadə edirlər. Yeni Avaz.com xəbər verir ki, bu barədə xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti tərəfindən məlumat verilib. Bildirilib ki, vətəndaşların artıq Azərbaycan nömrələri ilə aldadılması daha öncə haqqında məlumat verilən sosial mühəndislik kiber hücumlarının məntiqi davamıdır və yerli nömrələrlə yazışmanı həyata keçirmək hədəfi daha asan inandırmağa hesablanıb. Vətəndaşlara bir daha belə dələduzluq hallarına qarşı ehtiyatlı olmaq tövsiyə edilib.